Ukrayna Silahlı Qüvvələri Donetsk vilayətinin Qarlovka şəhərinə pilotsuz uçuş aparatları vasitəsilə ardıcıl hücumlar təşkil edib. Bu barədə Rusiya Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Məlumata görə hücum nəticəsində yanğın baş verib. Hadisə yerinə təcili yanğın söndürənlər cəlb edilib. Lakin bu vaxt ərzində əraziyə yenidən PUA hücumu təşkil edilib. Nəticədə Rusiya Fövqəladə Hallar Nazirliyinin əməkdaşları müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralıların təcili xəstəxanaya yerləşdirildiyi qeyd olunub.